Robert Greene, İnsan Təbiətinin Qanunları əsərində insan davranışının köklərinə enərək göstərir ki, biz hamımız doğuşdan müəyyən instinkt və emosional proqramlarla hərəkət edirik, lakin bunun fərqində olmadığımız üçün çox vaxt özümüzə qarşı işləyirik. Müəllif vurğulayır ki, kim insan təbiətinin bu gizli qanunlarını anlayırsa, həyatın bütün sahələrində daha şəffaf, daha güclü və daha az zərər görən olur. O, əsərlərində daim empatiyanın, müşahidə gücünün, özünü tanımağın və başqalarının davranış kodlarını anlamağın əhəmiyyətini vurğulayır. İnsan təbiətinin qanunları bu baxımdan onun ən geniş psixoloji xəritəsi kimi təqdim olunur. Müəllifin sözlərinə görə, insanlar daxildən emosiyalarla idarə olunan varlıqlardır. Biz rasional olduğumuzu düşünürük, lakin çox vaxt qərarlarımızı gizli qorxular, həsəd, ego və keçmiş travmalar yönləndirir. Greene bu mənbələri anlamağı və idarə etməyi insan inkişafının əsas şərti hesab edir. O, insan beyninin necə işlədiyini, duyğuların qərar verməyə necə nüfuz etdiyini, sosial maskaların necə formalaşdığını izah edir və oxucuya təkcə başqalarını deyil, İlk növbədə özünü görməyi öyrədir. Çünki müəllifə görə özünü tanımayan insanın başqalarını tanımaq şansı yoxdur. Mətn boyunca Greene insanın içində yaşayan müxtəlif güclərin, ağıl, instinkt, qorxu, iradə və ehtiyacların daim çarpışdığını göstərir. O, psixoloji tarazlığın yalnız bu qüvvələrin mahiyyətini dərk etməklə mümkün olduğunu bildirir. İnsan, xüsusilə də müasir cəmiyyətdə görüntülər, sosial rollar və ictimai gözləntilər altında özünü itirməyə daha meyillidir. Müəllif göstərir ki, insan öz emosiyalarının mənbəyini dərk etmədikcə, əslində başqalarının təsiri altında yaşayır və bunun fərqinə varmır. Bu əsər həmin təsirləri ifşa edən bir xəritə kimi oxucunu daha aydın düşünməyə çağırır. Greene'in əsas tezislərindən biri odur ki, insan davranışına təsir edən qüvvələrin çoxu şuur altında baş verir. İnsan özünü nə qədər ağıllı saysa da, davranışının böyük hissəsi avtomatik reaksiyalarla formalaşır. Qəzəb, utanc, həsəd, rəqabət hissi, dəyərsizlik qorxusu, diqqət ehtiyacı. Bütün bunlar insanın iç aləmini yönləndirən mühüm emosional kodlardır. Bu kodların fərqində olmayan insan tez-tez başqaları tərəfindən manipulyasiya olunur. Müəllif bu manipulyasiyanı dağıtmaq üçün ilk addım kimi öz emosiyalarının hardan gəldiyini anlamağı tövsiyə edir. İnsan emosiyalarının idarəsi kitabın əsas sütunlarından biridir. Greene göstərir ki, emosiyalar bizi körlaşdırır, məntiqi bloklayır və çox zaman bizi uzun müddətli ziyan gətirən qərarlara sürükləyir. O, emosiyaları boğmağı deyil, onları müşahidə etməyi, mənbəyini araşdırmağı, hansı vəziyyətlərdə aktivləşdiklərini izləməyi tövsiyə edir. İnsan öz emosiyalarını anlamağa başladıqca, başqalarının emosional davranışlarını da daha rahat deşifrə etməyə başlayır. Bu isə münasibətlərdə, iş həyatında və şəxsi qərarlarda daha aydın bir mövqe qazandırır. Kitabın mühüm ideyalarından biri də insan xarakterinin köklərinə inməkdir. Greene'in fikrincə, insanın davranış nümunələri təsadüfi deyil. Onlar uşaqlıqda formalaşmış reaksiyaların yetkinlik dövründə təkrarıdır. Çox vaxt bizi idarə edən şey məhz keçmişdə qaldığını düşündüyümüz emosional izlərdir. İnsan qoruma mexanizmlərini, müdafiə üsullarını və özünə yaratdığı maskaları anladıqda daha böyük azadlıq qazanar. Müəllif oxucuya öz uşaqlıq şəraitini, keçmiş travmalarını və formalaşmış düşüncə tərzlərini analiz etməyi tövsiyə edir ki, bu nümunələri yenidən yaratmasın. Sosial maskalar kitabda ayrıca bir qanun kimi təqdim edilir. Greene'in fikrincə, cəmiyyət şəffaflığı sevmir və insanlar daxildə kim olduqlarını gizlətməyə məcburdurlar.
Hər kəs ictimai maska taxır və bu maskanı nə qədər yaxşı idarə edirsə, sosial həyatda bir o qədər rahat irəliləyir. Müəllif maskanı pis bir şey kimi göstərmir, əksinə, maskasızlığın insanı daha çox zərbə altında qoyduğunu deyir. Əsl məqsəd maska ilə həqiqi mənlik arasındakı fərqi görmək və bunu şuurlu şəkildə idarə etməkdir. İnsanın davranışında səmimiyyətlə rolu ayırd etməsi böyük psixoloji güc yaradır. Müəllif eqonun xüsusilə təhlükəli bir güc olduğunu qeyd edir. Ego, insanın özünü olduğundan daha üstün, daha haqlı və daha dəyərli görmə ehtiyacından doğur. Bu ehtiyac müəllifin fikrincə insanı korlaşdırır. Başqalarının fikirlərini görməyinə mane olur. Əməkdaşlıq və empatiyanı zəiflədir. Green egonun fərdi inkişafda ən böyük düşmən olduğunu vurğulayır və egonu idarə etməyin yolunu özünə qarşı dürüstlükdən keçdiyini bildirir. İnsan özünü ideallaşdırmağa dayandıranda əsl potensialını ortaya çıxartmağa başlayır. Müəllif həmçinin insanların özünü aldatma mexanizmlərinə xüsusi diqqət ayırır. İnsan səhvlərini qəbul etməkdə çətinlik çəkir, çünki bu egonun incinməsi deməkdir. Buna görə də insanlar rasionalizə edir, yəni səhv qərarlarını məntiqli kimi göstərməyə çalışırlar. Bu mexanizm insanın özünə ən çox ziyan vuran xüsusiyyətlərindən biridir. Green bu mexanizmləri görməyi, özünə qarşı kritik baxış formalaşdırmağı, səhvlərin kökünü analiz etməyi psixoloji inkişafın əsas şərti kimi təqdim edir. Həsəd kitabda geniş işlənən mövzulardan biridir. Müəllif həsədi insan təbiətinin ən incə, ən gizli və ən təhlükəli hisslərindən biri adlandırır. İnsan nadir hallarda həsədini etiraf edir, lakin bu hiss onun bütün davranışlarını yönləndirə bilər. Green həsədin əlamətlərini, insanların həsəd duyduqda necə davrandığını, həsəd aparan insanlardan necə qorunmağı izah edir. Həsədin enerjisini yaradıcılığa çevirməyi isə inkişafın əsas yolu hesab edir. Qrupların psixologiyası əsərin daha bir vacib hissəsidir. İnsan tək olanda daha ağıllı, qrupda olanda daha emosional davranır. Müəllif göstərir ki, qrup hissi insanı öz düşüncəsindən uzaqlaşdırır və kütlə təzyiqinə daha meyilli edir. İnsan qrupun gücünü və risklərini dərk etməlidir. Qrup həm dəstəkləyir, həm də körlaşdırır. Green oxucuya kütlənin içində öz fərdiliyini qorumağı, qrup instinktinin gətirdiyi korluğa qarşı ayıq qalmağı tövsiyə edir. Empatiya fəslində müəllif vurğulayır ki, empatiya sadəcə yumşaqlıq deyil, gücün ən yüksək formasıdır. Empatiya başqalarının hisslərini, motivlərini, qorxularını və iç dünyasını anlamaq bacarığıdır. İnsan başqasını anladıqca onu idarə etmək, onunla əməkdaşlıq etmək və ya ondan uzaqlaşmaq qərarını daha düzgün verir. Green empatiyanı psixoloji müşahidənin ən inkişaf etmiş forması hesab edir. Empatiya insanın sosial aləmdə hərəkətinə işıq tutur. Toksik insanların davranışı kitabda xüsusi bölmə kimi verilir. Manipulyatorlar, narsistlər, pasiv-aqressiv şəxslər və emosional vampirlər. Müəllifin fikrincə, insanın psixoloji enerjisini tükədən varlıqlardır. Green onların davranış nümunələrini, zəif tərəflərini, istifadə etdikləri taktikaları izah edir və onlarla necə sərhəd qoymağı öyrədir. Müəllif qeyd edir ki, toksik insanları dəyişdirmək mümkün deyil. Onlardan qorunmağın ən doğru yolu onların kimliyini erkən tanımaqdır. Kitabın önəmli qanunlarından biri də dəyişiklik qanunudur. İnsan özünü dəyişə bilməyəcəyinə inanır. Lakin müəllif göstərir ki, davranış nümunələri şuurlu çalışma ilə dəyişdirilə bilər. Bunun üçün əvvəlcə davranışın kökünü, onu doğuran emosional mənbəni tapmaq lazımdır. İnsan kökü dəyişdirdikdə davranış da dəyişir.
Green bu prosesi mərhələli, real və praktik şəkildə izah edir. Dəyişiklik tədricən, ardıcıl və sabit səylərlə gəlir. Kitab boyunca müəllif davamlı olaraq insan təbiətini anlamağın gücündən danışır. İnsan davranışlarını oxuya bilmək, qarşıdakının gizli motivlərini görmək, onun sözlərindən çox davranışlarına fokuslanmaq güclü sosial intellekt yaradır. Greenin fikrincə, hər bir insanın davranışında açar nüanslar var. Bədən dili, mimika, danışıq tərzi, göz kontaktı, nəfəs ritmi, jestlər. Bu nüanslar insanın daxili dünyasının kodlarıdır. Bu kodları oxumağı bacaran insan, qarşısındakı şəxsin kim olduğunu daha tez anlayır və yanlış münasibətlərdən qaçır. Müəllif həmçinin insanın öz daxili enerjisini necə yönləndirməsi mövzusuna da toxunur. Enerji dağıldıqda insan məqsədini itirir. Enerjinin toplanması isə fokuslanma, özünə nəzarət və emosional tənzimləmə ilə mümkündür. Green məqsədə doğru ardıcıl hərəkəti, nizamlılığı və iradəni insan gücünün təməli hesab edir. O göstərir ki, insanın böyüməsi üçün ən vacib amil davamlılıqdır. Davamlılıq isə emosional idarə ilə başlayır. İnsan münasibətlərində güc balansı da kitabın vacib mövzularındandır. Müəllif göstərir ki, insanlar bir-birinə qarşı açıq şəkildə güc göstərmir. Güc çox vaxt gizli şəkildə, mikro addımlarla, davranış nüansları ilə ortaya çıxır. İnsan güc münasibətlərini başa düşdükdə, toxunulmaz və ya gücsüz görünmək əvəzinə taraz bir mövqedə dayanmağı bacarır. Green oxucuya münasibətlərdə öz sərhədlərini müəyyənləşdirməyi və başqalarının sərhədlərini tanımağı öyrədir. Kitabda eyni zamanda yaradıcılığın və daxili enerjinin necə oyandığı da izah edilir. Yaradıcılıq, onun fikrincə, yalnız seçilmiş insanlara aid bir qabiliyyət deyil. Yaradıcılıq insanın diqqətini dərinləşdirməsindən, maraqlarını ardıcıl şəkildə izləməsindən və öz yolunu tapmasından doğur. Green göstərir ki, hər bir insanın içində yaradıcı güc var. Lakin bu gücü oyatmaq üçün insan əvvəlcə öz daxili səsini eşitməlidir. Bu isə sakitlik, müşahidə və özünə dürüst yanaşma tələb edir. Kitabda liderlik və sosial təsir də xüsusi yer tutur. Müəllifin fikrincə, liderlik başqalarına hökm etmək deyil, onları anlamaq və yönləndirmək qabiliyyətidir. İnsan başqalarının qorxularını, motivlərini və ehtiyaclarını anladıqda, onlara daha təsirli şəkildə yaxınlaşa bilir. Green, liderliyin ən böyük gücünün sakitlik, məsuliyyət və emosional dayanıqlıq olduğunu vurğulayır. Panikaya düşməyən, təzyiq altında soyuqqanlılığını itirməyən insan çox vaxt ən güclü lider olur. Əsərdə qeyd olunan daha bir mühüm mövzu insanın öz kölgə tərəfini görməyidir. Kölgə tərəf insanın qəbul etmək istəmədiyi xüsusiyyətlərdən ibarətdir. Hər insanın içində aqressiya, egoizm, nəzarət ehtiyacı, qısqanclıq və hakimiyyət arzusu kimi duyğular var. Green deyir ki, bu kölgə tərəfi tanımayan insan özündən qaçır və nəticədə başqalarına ziyan verir. Kölgə tərəfi qəbul etmək, onu başa düşmək və şuurlu şəkildə yönləndirmək böyük psixoloji cəsarət tələb edir. Müəllif həmçinin insan davranışında təkrarlanan səhv nümunələrdən danışır. İnsan bir səhvi dəfə-dəfə edir, çünki həmin davranışın kökü hələ də dəyişməyib. Green bu təkrarlamanı emosional dövr adlandırır və bu dövrü qırmağın yolu kimi özünü müşahidəni təqdim edir. İnsan hansı situasiyada necə reaksiya verdiyini izlədikcə, davranışın mexanizmini başa düşür və dəyişiklik edə bilir. Kitabın ən təsirli hissələrindən biri insanın daxili gücünün oyadılmasıdır. Green göstərir ki, insan öz daxili sistemini anladıqda xarici təsirlərə daha az meyilli olur. O zaman insan başqalarının təsdiqinə ehtiyac duymur, seçdiyi yolu daha inamla davam etdirir.
Bu vəziyyətdə insanın hərəkətləri daha təmiz, daha məqsədli və daha güclü olur. Əsərin sonunda Robert Greene insan təbiətini anlamağın insanı daha sərbəst etdiyini vurğulayır. İnsan emosiyalarını idarə etdikdə özünə əmin olur. Davranışlarını tanıdıqda daha ağıllı qərar verir. Başqalarının motivlərini anladıqda daha sağlam münasibətlər qurur. Qanunların hər biri insanın həyatını daha aydın, daha sabit və daha güclü edəcək bir bələdçi kimidir. Müəllifin məqsədi insanı pessimizmə sürükləmək deyil, onu daha ayıq, daha realist və daha güclü etməkdir. Çünki insan təbiəti göz ardı ediləndə təhlükəli, anlaşılanda isə gücləndirici bir qüvvəyə çevrilir. İnsan təbiətinin qanunları, insanın özünə qayıdışı, daxili nizamını tapması, sosial dünyanı daha aydın görməsi və həyatının idarəsini öz əlinə alması üçün yazılmış geniş bir psixoloji xəritədir. Müəllif bu xəritədə insana ən vacib olanı göstərir. İnsan özünü anladıqca azad olur, başqalarını anladıqca müdrikləşir. İnsan təbiətini anladıqca isə həyatını tamamilə dəyişə bilir.